çox maraqlı açıqlama var. Siyavuş Novruzov'dan bir Abbası açıqlaması, bir Abbası davası. Əziz dostlar, dəyərli izləyicilər, Siyavuş Novruzov'la bağlı xəbəri deməmişdən öncə qeyd edim ki, Siyavuş Novruzov və bir neçə deputatlarla bağlı həm tənqidi, həm müsbət fikirlərimi səsləndirmişəm. Dəfələrlə mən demişəm ki, Siyavuş Novruzov öz əqidəsinə sadiq insandır. Ola bilər onun mövqeyi səni qəbul edə bilməz. Ola bilər ki, onun tutduğu mövqe, hansısa bir partiya mənsubiyyəti səni qani etməyə bilər. Amma bildiyim qədər Siyavuş Novruzov yapın binasında həm gözətçi olub, həm binanı gözətçi olubdur, həm ideologiyasının gözətçi olubdur, həm YAP rəhbərliyini və Heydər Əliyevə, rəhmətli Heydər Əliyevə sadiq insandır, əziz dostlar. İndi bəzi açıqlamaları var, indi bilmirəm, saytlar təhrif edir, kontekstdən çıxardırlar, gündəmi dəyişməkdən ötürü. Bəzi açıqlamaları var ki, barışmıram və tənqid edirəm və ümid edirəm ki, inşallah yaxın günlərdə Siyavuş müəllim bizim efirimizin qonağı olacaq. Mən tamaşaçılara elan edəcəm, suallarınızı verərsiniz, səsləndirərsiniz. Yenə deyirəm, məsələn, bugünkü açıqlaması qazilərlə bağlı Maliyyə Nazirliyinə, parlamentə ki, səslənib ki, bunların bir Abbası pulu hara getdi. Çox bir, belə deyək də, mənalı açıqlamadır, həm də mesajdır. Və deyir ki, hər kəsə pul paylaşırsınız. Bəs bu qazilərin pulu hanı? Və Siyavuş Novruzov da, Siyavuş Novruzov kimi 93-dən bəri gələn bəzi deputatlar var ki, onlar ictimai rəyi gözəl bilir. Və gözəl bilirlər onu da ki, məsələn, bilirsiniz ki, bu deputatları sosial şəbəkələrdə söylürlər. Söyən də bəlli, söydürən də bəlli, söylən də bəlli. Bəs nə etmək lazımdır ki, nə söyən olsun, nə söylən. Söydürən, baxacaq ki, daha söylməli bir mövzu yoxdur. Ona görə də mən şəxsən təşəkkür edirəm ki, bugün qazilərlə bağlı açıqlamasını mən təqdim edirəm sizə, əziz ləzizlər. Yenə də deyirəm, ola bilər mən hansısa onun baxışı ilə razılaşmaya bilərəm. Tamaşaçı Siyavuş Novruzovun hər hansısa bir baxışı ilə razılaşmaya bilər, amma ideyasına, getdiyi yola sədaqətli insandır, sədaqətlidir. Və dostlar, Heydər Əliyevə qarşı böyük saygısı olub, indi də var. Təsəvvür edin ki, əgər Siyavuş Novruzova sual versələr ki, deputat ya sənə növbəti seçkilərdə deputat mandatı verdik, ya da gedirsən, deyək ki, rəhmətli Heydər Əliyevin saçın daradığı darağın bir yanında karalda dur 24 saat. Nə sən deputat olacaqsan, nə vəzifə verəcək. İnanın, gedib orada o darağın yanında, məsələn, Heydər Əliyevin deyirəm də, bir ona aid olan əşyanı deyirəm, yanında karalda durmağı seçər. Bağlı olubdur. Yapa, ideyalarına və Heydər Əliyevə bağlı insandır. İndi bəzi açıqlamalar var, yenə də deyirəm, mən buradan da tənqid eləmişəm, düzdür, tənqid eləmişəm, Allah uzaq eləsin, mən heç kimi indiyə qədər nə efirdə, nə yazıda kimsəni təhqir etməmişəm, tənqid. Tənqidə də asıq insanlardır, inşallah düşünürəm ki, Siyavuş müəllimin bundan da sonra qazilərlə, veteranlarla, hərbi qulluqçularla bağlı çox yaxşı açıqlamalar olacaq və cəmiyyət tərəfindən daha yaxşı qarşılanacaq və cəmiyyət öz deputatına, öz millət vəkilinə qucaq açacaq ki, təşəkkür sayın millət vəkili, təşəkkür Siyavuş müəllim, bizim yanımızdasan, sən o ifadəni oradan səsləndir. Sən denən qazinin bu problemi var, sən denən zabitin, şəhid ailəsinin, imkansızların, sosial həssas qrupların, nə bilim, olmasın hərbçi, olmasın döyüşçü, qeyri-adi insanlar, heç döyüşdə olmayan insanın belə problemləri, müdafiə elə, səsləndir. Amma sən səsləndir. Milli Məclis tribunadır, haqqın tribunasıdır. Qoy onlar səni eşitməsinlər. Amma xalqın yanında dur. Ac da olsan, susuz da olsan, xalqın yanında dur.
xalq sevgisindən, millət sevgisindən böyük sevgi ola bilməz. Belə, əziz izləyicilər, dəyərli tamaşaçılar, çox xahiş edirəm kanalda olanlar hər həniz bir dəfə bəyənmə işarəsi verin və rəylərinizi də yazın. Dostlar, görək Siyavuş Novruzov hansı açıqlamanı verib. Siyavuş Novruzov deyir, hamıya pul paylaşsınız, qazilərin də bir abbasını verin. Hamıya pul paylaşsınız, qazilərin də bir abbasını verin. Xahiş edirəm, qazilərə veriləcək müavinət qalıb, onu da nəzərə alın. Bunu Milli Məclisin bugün keçirilən iclasında Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanuna təklif edilən dəyişikliyi müzakirəsi zamanı deputat Siyavuş Novruzov deyib. Deputat bildirib ki, veteranların hamısı bunu istəyir. Məni harda görürlər, bu məsələni gündəmə gətirirlər deyə bildirib. Digər bir açıqlaması var Siyavuş Novruzovun. Süni mayalanma ilə uşaq dünyaya gətirməzlər. Mən Milli Məclisdə Dini Komitənin sədri olduğum 5 il müddətində reproduktiv sağlamlıq haqqında qanunun qəbuluna mane oldum. Süni mayalanma ilə uşaq dünyaya gətirməzlər. Bunu deputat Siyavuş Novruzov Milli Məclisdə səsləndirib. Siyavuş Novruzov hesab edir ki, Allah verməyibsə, deməli belə məsləhətdir. Dünyanın hansı yerində bunu edirlərsə, etsinlər. Amma Azərbaycana bunu tətbiq etməyin, deyə Siyavuş Novruzov açıqlamasında bildirib. Əziz izləyicilər, dəyərli tamaşaçılar, bax, mən bir başlıqda da bir abbası davası dırnaq işarəsi içində vermişəm. Əlbəttə, bu dava Siyavuş Novruzovun öz davası deyil. Siyavuş Novruzov qazilərə görə meydan oxuyur, deyək ki. Bu da dırnaq işarəsində meydan oxuyur. Maliyyə Naziri Samir Şərifov, parlamentin deputatları, bilirsiniz ki, indi baxarsınız, yəqin ki, ya bugün, ya sabah Siyavuş Novruzovu bu qazilərlə bağlı bu tələbinə görə nəzarətlərində olduğu mətbuatda linç edəcəklər, söydürəcəklər Siyavuş Novruzovu. Amma təqdirə layiq aldı, təşəkkür. Bütün deputatlar çox xahiş edərdim ki, qazilərlə bağlı açıqlama versinlər, haqqı müdafiə eləsinlər, müharibə veteranlarının müavinəti qaldırılsın, hamımız deyirik, silahlı qüvvələr günü gəlir və mən ümid edirəm ki, cənab prezident, cənab Ali Başkomandan həm veteranlara, həm orduya bir sürprizləri olacaq, həm maşınla bağlı, həm də digər. Əziz izləyicilər, dəyərli tamaşaçılar və bu günləri tam başqa bir deputat, bilməm, tanıyırsınız, yoxsa tanımırsınız, o deputatdan da bir açıqlama verirəm və onun bir səsləndirdiyi bir fikir var. Sahib Aliyev, bilməm, tanıyırsınız, yoxsa yox. Sahib Aliyev Tərtərin deputatıdır. Ədalət Verdiyev, hərbi ekspert, bir status paylaşmışdı. Deyir ki, hörmətli deputatımız Sahib Aliyevin Azərbaycan Respublikası 2023-cü il dövlət büdcəsi haqqında, Dövlət Sosial Müdafiə Fondunun 2023-cü il büdcəsi haqqında və İşsizlikdən Sığorta Fondunun 2023-cü il büdcəsi haqqında qanun layihələrinə edilən dəyişikliklərlə bağlı bugünkü çıxılışın mətninin bir hissəsini təqdim edirəm. Tam mətnlə rəy bölümündə tanış ola bilərsiniz, deyə Ədalət Verdiyev yazıb. Bir neçə kəlmə də olsa sosial sahə haqda yazılır ki, aparılacaq struktur islahatları və rəqəmsallaşma ilə bağlı Dövlət Məşğulluq Agentliyi aparatı və onun yerli orqanlarının xərclərinin 4,2 milyon manat, yəni 9,2% artırılacaq. Bu xərclərin yuxarı həddinin qanunvericilikdə təsdiq edilmədiyində xatırlatmaq olsun, deyir, təsbit edilmədiyində xatırladaraq olsun deyirik. Amma heç olmasa növbəti ilin büdcəsində müharibə veteranlarına verilən müavinətin artırılmasına da baxılmalıdır. Ölkəmizdə 2-ci Qarabağ savaşı zamanı yaralanan, ancaq əlillik dərəcəsi verilməyən 8 mindən çox gənc var. Onların bəlli bir hissəsində isə, məsələn, əmək qabiliyyəti 31% qeydi ilə 31% deyil, 30, 29, 28% itirilib. Yəni, əlil sayılmırlar,
Amma sağlam da deyirlər. Yüzlərlə bu cür əlilliyi olmayan müharibə veteranı da bu gündə dava dərmansız keçinə bilmirlər. Ona görə də burada differensial yanaşmaya da böyük ehtiyac duyulur. Bu qəbildən olanların ən azından dərman xərcləri qarşılanmalı və ümumiyyətlə inflyasiyanı da nəzərə alaraq müharibə veteranlarına verilən müavinət artırılmalı, onlardan bir nəfər belə işsiz qalmamalıdırlar. Cənab Prezidentin hörmətli Mehriban xanım Əliyevanın şəhid doğmalarına, qazilərimizə, müharibə veteranlarına yanaşmada sərgilədikləri həssaslıq hamımız ilk növbədə və uyğun qurumların rəhbərləri üçün örnək olmalıdır, deyə deputat bildirib. Və əziz dostlar, bax, yenə deyirəm, bu deputatın da təşəkkür edirəm açıqlamasına görə. Amma dostlar, bir şəhid xanımının statusunu dünən oxumuşam. Çox xahiş edirəm, o statusu diqqətinizə çatdırıram. Aygün Babayeva adlı bir şəhid xanımı. Çox kövrək və bunun yoldaşı şəhid olub, Babayev, məşhur zabitlər, rahib. O haqqında mən eşitmişəm, dostlar, bir dəfə efirdə vermişəm. Görün, bunun yoldaşı nə yazır. Əgər, dostlar, mən deputatın çıxışından sonra şəhid xanımının açıqlamasını verirəm. Ona görə ki, bir siz baxın, fərqi görün və baxın ki, həqiqətən də Azərbaycanda şəhid ailələrinə qarşı münasibət necədir, öz dillərindən eşitmək lazımdır. Ona görə də diqqətinizə çatdırıram, Aygün xanım Babayeva yazır.